Salam, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyəti bir satışa çıxıb. Yola çox yaxın məsafədə yerləşir. Evin yan tərəfi belə boşluqdur. Evin küçə tərəfdən ümumi görünüşüdür, buyurun baxın. Bura həyət idi. Solda bu hissədə kombi yeridir. Kombi üçün nəzərdə tutulur. Kombi bu aparatı bu hissədə yerləşdiriləcək. Bura qarajdır. Buranı qaraj kimi də istifadə eləmək olar. Burada belə bir yay mətbəx üçün yer qurulub. Mətbəx də yığılacaq burada belə. Yayda istifadə eləmək üçün. Burada sanitar qovşaq üçün gələcəkdə nəzərdə tutulub. Kim alsa, kimə qismət olsa bu ev özü. Burada sanitar qovşaq yığa bilər. Burada belə bir qladovka kimi yer var. Buradan da istifadə eləmək mümkündür. Burada belə bir geniş yer var. Birinci mərtəbədə. Belə zal, studiya belə yığmaq olar burada gözəl. İstifadə eləmək olar buranı da belə. Evin yan tərəfində 1 metrə yer saxlanılıb. İçəri havalanmaq üçün. Biz qalxaq ikinci mərtəbəyə. Ev çox gözəl bir yerdə yerləşir. Yola çox yaxın məsafədə. 3 marşrut avtobusu işləyir buradan. Yola çox yaxın məsafədir. Buyurun, baxın belə. Biz daxil olaq evin içərisinə. Solda bu hissədə qonaq otağıdır. Çox geniş, böyük bir qonaq otağı var burada. Ev tam təmirlidir, qoşadaşdan tikilir. Kombi sistemidir. Buraya yataq otağının biri. Qapılar, bahalı qapılar qoyulub burada. Bura ikinci yataq otağı. Bura üçüncü yataq otağı. Mətbəx bu hissədə yerləşir. Geniş bir mətbəxi var. Bura istəyir sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb, tam təhvil veriləcək. Evin için qiyməti təyin olunub 87 min manat. Real alıcısının indirim olunacaq. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bugünə bu qədər, təşəkkür edirik.